Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu gün sizə Xırdalan şəhərində prospekt yola yaxın belə bir 2 mərtəbəli, 4 otaqlı kupçalı həyət evi çəkib təqdim etməyə gəlmişəm. Burayımızın həyətidir, belə bir həyəti var. Kürsülü evdir. Yerdən hardasa 5 daş hündürdə inşa olunub. Daxil olaq evimizin içərisinə. Evə daxil olduqda belə bir dəhliz qarşılayır bizi. Burada belə bir geniş qonaq otağımız var. İşıqlıdır, pəncərənin qabağını heç bir maneə kəsmir. Birinci mərtəbədə olan sanuzelimiz. Burada yerləşir mətbəximiz. Mətbəx də gördüyünüz kimi normal ölçüdədir, işıqlı evdir həqiqətən də. 2 mərtəbəli, 4 otaqlıdır. Həm də kupçası var. Hemen ikinci mərtəbədə olan sanuzelimiz. İkinci mərtəbə otaqlarımızdan biri. Gördüyünüz kimi işıqlı otaqlardan hamısı. İkinci mərtəbə olan evimizin ikinci otağı. Burası evimizin dördüncü otağıdır. 2 mərtəbəli, 4 otaqlı bu otaqdan eyvana çıxış da var. Evimizin start qiyməti 86 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın.